Araşın da şikar mobili zuhta diri saat saate çağırdı. Düz səhər saat 10'da Qarbmobil Araşenda kəndindəydi. Kaxetlilər 15 hektara əkdikləri üzüm bağının, üzüm bağından artıq bir dəfə üzüm dəriblər. Üzümçülüklə məşğul olanlar hesab edirlər ki, günün sonuna qədər 15 ton üzüm toplaya biləcəklər. Araşenda sakinləri üzüm yığımında bir-birlərinə yardımcı olurlar. Yığım prosesində həm də kənddəki sosial problemlər haqda müzakirələr aparırlar. Bəli, balam, biz də yaxşı gün görmək istəyirik, vəziyyətin yaxşılaşmasını gözləyirik. Amma yaxşılaşmır, kasıblıq içində yaşayırıq. Təbii fəlakətlər baş verəcəyindən, dolu düşəcəyindən qorxuruq ki, məhsulumuz xarab olar. Araşenda kəndində ən böyük problem işsizlik olaraq qalır. Çıxış yolunu isə kənd təsərrüfatı sahəsinin inkişafında görürlər. Onlar ilk növbədə kənd təsərrüfatına dəstək olunmağını istəyirlər. İki tərəf kənd təsərrüfatının inkişafına və bu sahədə görüləcək işlər işlərdə əməkdaşlıq etməyə imza atırlar. Əsasən də bu əməkdaşlıq qanunvericilik, qanunda aparılan dəyişikliklərin üst-üstə düşməsindən ibarətdir. Assosiativ müqavilədə bu və digər məsələlərə diqqət ayrılıb. Avropa İttifaqı qarşısında olan cavabdehliklərimiz haqqında ekspert Vano Basilaşvili Araşendaya Qarbmobillə birlikdə qonaq olarkən danışdı. Basilaşvili bundan əlavə həm də vətəndaşlarla assosiativ müqaviləsində yazılan maddələrin hər bir vətəndaşa nə kimi təsir göstərəcəyindən danışdı. Salam, salam, bərəkətli olsun. Qazandıqlarınızı xeyirli gündə xərcləyəsiz. Çox gözəl məhsul gəlib, maşallah. Bildiyiniz kimi, ölkəmiz assosiativ müqaviləyə imza atdı. Bu, o deməkdir ki, biz Avropa İttifaqı ilə sıx əməkdaşlıq edəcəyik. Mütləq biz tərəfdən bizim ölkədən üzüm də Avropa bazarına çıxacaq. Elə Saperavi növü, üzümün Saperavi növü də çıxacaq. Üzümüzə gələn illərdə ola bilsin, üzümün qiyməti lari və laridən də üstün olsun. Bilirsiniz, burada yalnız üzümçülüklə məşğul olmaq məqsəd yönlü deyil. Bəlkə zavodlar filan açasınız. Bəziləri fabrikada işləyər, bəziləri zavodda çalışar. Axı, hamı üzümçülüklə məşğul ola bilmir, hamı bacarmır. Amma kaxetdə hər kəs üzümçülüklə məşğul olur axı. Bəli, üzümçülüklə məşğul oluruq, amma üzüm də 3 gün olur. Bəs ilin qalan aylarını nə ilə məşğul olaq? 3 gündən sonra biz nə ilə pul qazanıb ailə dolandıraq? Bəli, sizinlə razıyam. Bugün qazandım, xərcləyirəm, çörək pulum var. Bəs sabah üzüm olmayanda nə eləyəcəm? Bilirsiniz, xanım, bizim kaxet bölgəsi daim üzümçülüklə dolanıbdır. Bəli, sizinlə razıyam. Zavod da açılmalıdır, fabrik də açılmalıdır. Bəli, əvvəllər var idi. Burada üzümçülüklə ciddi məşğul olurduq. Amma sonralar qiyməti azaldı deyə üzüm bağlarını da məhv etdilər. İndi o bağların geri qaytarılması üçün, yenidən üzümçülüklə, burada üzümçülüyün populyarlaşması üçün vaxt lazımdır. Bəs bu vaxt ərzində biz nə ilə ailə dolandıraq? Üzüm bağları sallana qədər biz fabrikalar açaq, zavodlar açaq. Axı, gəncləri biz işlə təmin edə bilərik. Bax, gənclərimiz üzümçülüyü bilmirlər. Üzümlə necə qulluq etməyi də bilmirlər. Onlar nə eləməlidirlər? Bəli, siz haqlısınız. Fabriklər də, zavodlar da açılacaq. Siz bilirsinizmi? Zuqrit rayonunda Çuqrit adında kənd var. Həmin kənddə çox böyük çəkidə şaftalı yığıldı. Həmin Çumlaq kəndində elə ailələr var ki, 100 min kilolarla şaftalı yığırlar. Mən özümdən heç nə artırmıram. O ailələri mən tanıyıram. Onlar 100-120 minlərlə xeyir gördülər və buna üzümdən gələn gəlir də əlavə olunacaq. Bu gəlir heç vaxt görülməmiş bir gəlirdir. Bəli, xanım doğru deyir, haqlıdır. Fabrikdə tikilməlidir, burada zavodda. Amma hazırda bu mərhələdə əhalinin əksəriyyəti üzümçülüklə məşğuldur. Bilirsiniz, üzümə baxsanız, ilin hər mövsümündə də üzüm götürmək olar. Belə bir məsəl var, üzüm deyir ki, mənə qulluq etsən, mən də məhsul verərəm. Sən qulluq etməzsən, mən də məhsul vermərəm.
Ona görə də siz daim üzüm bağların içində olmalısınız, su varmalısınız, qulluq etməlisiniz. Bilirsiniz, üzümün yığılmasından sonra artıq bu qədər insan lazım olmayacaq axı. 4-5 insan üzümü əzməklə, deməli, istehsal etməklə məşğul ola bilər. Çox adama ehtiyac yoxdur. Sizin bu ərazidə, məndə olan məlumata görə 15 hektarlıq ərazidir. Bilirsiniz, 1 hektarda o 5 insan işlə təmin olunsa, görün 15 hektarda nə qədər insan təmin olunmuş olar. Bu da bir yandan gəlir mənbəyidir. Görün, bu bölgədə neçə yüz hektarlarla üzümçülük bağları var, üzüm bağları var. Mən sizə qarşı deyiləm, əlbəttə. Həm fabriklər açılar, həm zavodlar açılar. Bunda pis nə var ki? İnsanlar işlə təmin olunarlar. Gənclər də çalışarlar. Bir dəqiqə söz demək istəyirəm. Bəli, hamımız istəyirik ki, Avropa İttifaqına daxil olaq. Mən də sevinirəm. Bəs bizə nə yaxşı nə gətirəsidir? Faydası nədir bizə? Mən bayaq bu haqda danışdım, amma yenə də təkrarlayıram. Bu üzüm bağı sizindir, sizin deyilmi? Amma sizin də özünüzün üzüm bağı var axı. Baxın, üzüm bağından yığılan üzümlə bu ərazidə ən keyfiyyətli çaxır hazırlanır. Bilirsiniz, indi biz burada üzümün bir lariyə satılmasını böyük iş bilirik. Amma Avropa İttifaqına bizim məhsulumuz çıxanda bu birlərin üstünə yenə nə qədərsə pul əlavə olunacaq və baha qiymətə satmış olacaq. Bilirsiniz, Avropa İttifaqına daxil ölkələrdə çaxır satan fermerlər birləşiblər. Yəni, üzümçülüklə məşğul olan insan dərdiyi üzümün çəkisinə görə almır, xeyir götürmür. O, üzüm deyil, çaxır istehsalından sonra, çaxırı satandan sonra gəlir əldə edir. Həm çaxırçılıqla məşğul olan insanlar, həm də üzümçülüklə məşğul olan insanlar eyni fikirdədirlər. İkisi də çalışırlar ki, daha böyük bazar əldə eləyərlər, daha baha qiymətə sata bilərlər. Amma baha qiymətə sata bilmək üçün əldə etdiyimiz bazar da bizdən keyfiyyətli məhsul tələb eləyir. Məhsulu keyfiyyətli ərsiyəyə gətirməliyik. Bu işdə həm də kəndli maraqlıdır. Bilirsiniz, vaxt gələcək, sizinlə üzüm bağlarının sahibinin maraqları eyni olacaq. Bizdə hazırda üzüm çaxırının qiyməti 2 lirə 50 qəpik 3 lirədirsə, Avropa İttifaqında bu dəfələrlə baha qiymətə satılacaq. Bəs bu çaxır harada satılacaq? Məcbur deyil ki, elə konkret olaraq Rusiya bazarında satılar. Amma Rusiyada da sata bilərik. Axı, indiyədək bizim çaxırlar Rusiya bazarına çıxırdı. İndi Avropa İttifaqı bazarı da bizim müştərimizə çevrilir. Avropa İttifaqında bizim çaxırlar xüsusilə baha qiymətə satılır. Buradan irəli gələrək də sizin sualınıza bu cür cavab verərdim. Axı, Avropa İttifaqında məhsulu baha satarkən fəhlə də xeyir görəcək. Araşenda kəndi bağlarında asosiativ müqavilə haqda söhbət Gürcüstanda əmək hüquqları mühafizəsinə də gətirib çıxardı. Yerlilər deyirlər ki, Avropa İttifaqına daxil olmaq üçün daha çox hazırlaşmaq lazımdır.